Bakıda dəhşətli qətl hadisəsi baş verib. Belə ki, 13 mart 2022-ci ildə Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng eləyən Saməddin Həsənov arvadı Ülviyə Həsənovanı bıçaq zərbələri ilə qətlə yetirdiyini və təslim olmaq üçün Xəzər rayon polis idarəsinin 3-cü polis bölməsinə getdiyini bildirib. İstintaqla müəyyən olunub ki, hadisə Binə qəsəbəsi Sabir küçəsi 88 ünvanında yerləşən Xeyriyyə cəmiyyətinin həyətində baş verib. Belə ki, Saməddin Həsənov qısqanclıq zəminində yaranan münaqişə zamanı Ülviyə Həsənovaya bıçaqla 16 dəfə zərbə vuraraq zərər çəkmişi qəsdən öldürüb. Hadisə ilə bağlı Xəzər rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Məlum olub ki, qətlə yetirilən Ülviyə Həsənova 1995-ci ildə Qəbələ rayonunda anadan olub, Saməddin Həsənov isə 1987-ci ildə Laçın rayonunda anadan olub, əvvəllər məhkum olunmayıb. İş üzrə dindirilmiş müttəhim bildirib ki, 2010-cu ildə Ülviyə ilə tanış olaraq evlənib, nigahdan 3 övladları dünyaya gəlib. Onlar Binə qəsəbəsinin sütçülük safxozunda fərdi evdə yaşayıblar. İstintaqla müəyyən olunub ki, tez-tez onların arasında ailə daxili münaqişələr baş verib. Təxminən 5 ay əvvəl Ülviyə Həsənova 26 saylı xəstəxanada əməliyyat olunub. Əməliyyatdan əvvəl xəstəxanaya yerləşdirilən yoldaşının yanına gələn Saməddin Həsənov palatada onun mühafizəçi ilə yaxın münasibətini görüb, lakin o, arvadını uşaqlarına görə bağışlayıb. Bir müddət sonra Saməddin Ülviyənin telefonunu götürüb yoxlayarkən, onun WhatsApp proqramında bir oğlanla yazışdığını, həmin şəxsə çox sayda çılpaq şəkil və video görüntülər göndərdiyini görüb. Arvadı əvvəl hər şeyi inkar eləyib, lakin sonra onunla evlənməmişdən əvvəl həmin oğlanla sevgili olduqlarını, hətta bir neçə dəfə aralarında cinsi aktın baş verdiyini deyib. Mobil telefona baxış keçirilən zaman məlum olub ki, Ülviyə Həsənova, Vaqif Nağıyev adlı həmin şəxsə intim xarakterli fotoşəkillər və sinəsi açıq vəziyyətdə video görüntü göndərib. Məhkəmə tibbi ekspertizasının rəyinə görə, Ülviyə Həsənovanın ölümünə ağciyərlərin zədələnməsi nəticəsində baş vermiş kəskin qan itirmə səbəb olub. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Saməddin Həsənov 10 il müddətinə azadlıqdan məhrum olunub.